Bismillahirrahmanirrahim. Hədislərdə qeyd olunmuşdur ki, əgər bu dünyanın Allah dərgahında bir ağcı qanadın qanadı qədər dəyəri olsaydı, Mə əta kafiran və la münafiqan şeyən minha. Nə kafirə, nə də münafiqə o dünyadan bir şey verməzdi, əgər dəyəri olsaydı Allah üçün. Veribsə, deməli, Allah üçün dəyərsizdir. Digər hədisdə isə Peyğəmbərimiz buyurur ki, əgər bu dünyanın Allah dərgahında ağcı qanadın qanadı qədər dəyəri olsaydı, kafirə bir qurtum su belə verməzdi. Əgər verirsə onlara, ruziləndirirsə onları, deməli, Allah yanında bu elə də bir dəyərsiz bir şey, dəyərli bir şey deyildir. Bu hədisin mənası, o sözün, o ifadənin mənası ki, ağcı qanadın qanadı qədər dəyəri olsaydı, bu ifadə dünyanın nə qədər dəyərsiz olduğuna bir işarədir. Bu mənadakı dünya müvəqqətidir. Buna görə Allahdan uzaqlaşmaq, buna görə zülm etmək, buna görə günah etmək və əbədi bədbəxtliyə duçar olmağa dəyməz. Əgər dünya səbəb olursa ki, təbii ki, dünya mövzusu, onu da qeyd etmək istəyirəm, dünya mövzusu geniş bir mövzudur. Hansı dünya tənqid olunur, hansı dünya dəyərsizdir? Təbii ki, Allah təbarəkə təala dəyərsiz bir şey yaratmayıb. Nə yaradıbsa, onun üçün dəyərlidir. Ona görə hədislərimizdə var ki, dünya Allah övliyalarının ibadət etdiyi, səcdə etdiyi, cənnətlər qazandığı bir yerdir. Allaha ibadət etdiyi bir yerdir. Çox dəyərlidir. Dünya və dünya Allahın nişanəsidir, onun qüdrətinin əlamətidir, dəyərlidir. Amma bu dünya əgər səbəb olursa insan Allahdan uzaq düşsün və əbədi cəhənnəmi qazansın, bu dünya heç bir dəyəri yoxdur, heç bir rolu yoxdur. Məhz bu dünyaya Allah buyurur Quranda ki, həqiqətən bu dünya həyatı oyun və oyuncaqdır. Ahirət isə əbədidir. Ahirətin müqabilində bu dünya ağcı qanadın qanadı qədər dəyəri yoxdur. Əgər bu dünya səbəb olursa ki, biz ahirətdə bədbəxt olaq, cəhənnəm əhli olaq, onda bu dünyanın ağcı qanadın qanadı qədər Allah dərgahında dəyəri yoxdur. Hədisin ardınca buyurur ki, o işlər ki, Allahın razılığı var, o işlər ki, Allah üçün görülür, onun dəyəri var. Allahın razılığından savayı digər işlərin heç bir dəyəri yoxdur, çünki faydası yoxdur. Çünki müvəqqətidir. Çünki insanın məqsədinə çatdırmır. Və bunun üçün bədbəxt olmağa dəyməz. O ifadənin mənası budur. Bismillahirrahmanirrahim. İslamın əsas proqramlarından biri xurafatla və ağla, məntiqə sığmayan məsələlərlə, adət-ənənələrlə mübarizə aparmaq idi. İslam ağıl dinidir, məntiq dinidir və hər bir şey ki, ağla sığışır, ağla uyğun gəlir, onu qəbul edir. Ağla uymayan, ağla məntiqlə, uyğun gəlməyən məsələlərlə mübarizə aparmışdır. Ona görə göz mıncıxı, atnalı və s. məsələləri xurafat kimi görür və əvvəldən bu məsələlərlə, bu xurafatlarla, adət-ənənələrlə mübarizə aparıb. Ona görə İslam mətnlərində qeyd olunub, Həzrəti Peyğəmbərimizin həyatında qeyd olunub ki, hələ uşaq ikən Həlimə ananın, süd anasının evində ikən Həlimə ana Həzrəti Peyğəmbərimizin boynundan bir göz mıncıxı asır. Həzrəti Peyğəmbər soruşur, bu nədir? Həlimə ana buyurur ki, bu göz mıncıxıdır və bu səni düşmənlərdən qoruyacaqdır. Həzrəti Peyğəmbər onu çıxardır, atır kənara, buyurur ki, mənim qoruyanım var. Və İslam mətnlərinə də müraciət etdikdə biz
bu cür hadiselerin şahidi oluruq, hadislerden bunun şahidi oluruq. Ama üzerliğe geldikdə isə, üzerlik hakkında Ahl-i Beyt'den gelen hadislerde qeyd olunmuştur ki, o bəd nəzəri götürür ve insana müsbət təsir bağışlayır. Ona göre, mesela görürsünüz ki, çox dermanların mənşəyi bitkilərdir. Ve özellikle bir bitki mənşəyi, bir bitkidir. Onun şəfalı olması, hansısa dermana, hansısa dərdə derman olması məntiqə də uyğundur. Ona göre Əhl-i Beyt hədislərində qeyd olunub ki, özellikten istifadə edin ve o bədnəzərin dermanıdır.